Şirvanşəhər sakini 1-ci qrup Əlil Elçin Əliyev çarəsizlikdən mərhum prezident Heydər Əliyevin heykəli önündə dayanaraq dövlətə və rəhbəri İlham Əliyevə üst tutub, imdad diləyib. Onu buna vadar edən səbəb bacısı oğlu az yaşlı Yusif Zeynalovun müalicəsinə Şirvanşəhər icra hakimiyyəti başçısı İlqar Abbasovun laqeyd münasibətidir. Əldə etdiyimiz məlumatla xəbər veririk ki, Elçin Əliyev dəfələrlə icra başçısının qəbuluna gedib, amma qapıdan qaytarıblar. Bunu pandemiya ilə əlaqələndirsələr də icra başçısı Abbasov bir dəfə də belə olsa az yaşlı Yusifin dərdinə şərik çıxmayıb. Elçin Əliyevin sözlərinə görə müalicə üçün imkanı yoxdur və icra başçısından kömək istəyiblər. Amma bildirilib ki, Şirvan icra hakimiyyəti yardım edə bilmir. Şikayətçi prezidentin nəzərinə çatdırıb ki, icra başçısının müavinləri olan Etibar Yolçuyev ilə Məharət Mustafayev tərəfindən kobud şəkildə qarşılanıb. Onun dediyinə görə Mustafayev vətəndaşı şillə təpiklə yola salır və bunu icra hakimiyyətinin video kameraları da sübut edə bilər. 11 yaşlı Yusifin gəzə bilmədiyini, müalicəsinə dəstək lazım olduğunu bildirən dayısı prezidentdən kömək istəyib. O, icra başçısı Abbasov və müavinlərinin vətəndaşları incitdiyini, Şirvanda özbaşınalıq olduğunu ölkə rəhbərinin diqqətinə çatdırıb. İndi isə əziz izləyicilər, həmin görüntüləri sizə təqdim edirik. Məharət müəllim yumruq atır, şillə atır adama, vətəndaşa. Xahiş edirəm, icra hakimiyyəti kamerası açılsın, vətəndaşa görsənlər. Zülümləri görsənlər, görəsiniz. Xahiş edirəm, çıxın. Müalicəsinə köməkli olun. Şirvan şəhərində maraqlar açılır. Yəni, amma çox özündən çıxıb. Məharət müəllim vətəndaşa yumruq atır, şillə atır, təpi atır. Bu vaxtı dekabrdan, noyabrdan bəri icra hakimiyyətinə məktub yazmış ki, maddi köməklik eləmir. Qarabasov vətəndaşı qəbul eləmir, qəti qəbul eləmir, cənab prezident. Sizdən artıq dərəcədə xahiş edirəm, cənab prezident. Bu işlərə yol verilməsin. Şirvan şəhərində öz maşınalıq yerini alıb gedib. Şirvan şəhərində İlqar Qarabasov, Məharət müəllim, Etibar müəllim. Bunlar üçü Şirvanda çox vətəndaşları incidirlər. Təhsil uşaqdır, 3 uşaqdır, 11 uşaqdır, 11 yaşında uşaqdır, yerimir. Maddi köməklik istəyirik, eləmir. Deyir ki, büdcədə pul yoxdur. Ancaq bu günləri hal-hazırda Şirvan şəhərində, büdcədə Şirvan şəhərində kapital bankda vətəndaşların hamısı pul alır. Xahiş edirəm, cənab prezident, bu haqda bizə köməkliyi göstərəsiniz. Çox sağ olun, cənab prezident, sizə minnətdarım ki, siz ulu öndərin qəbrində sizə and verirəm mənə köməkliyi göstərəsiniz. Sizə xahiş edirəm, sizə and verirəm bu ulu öndərin qəbrində sizə. And verirəm bu ulu öndərin qəbrində ki, mənə köməkliyi göstərəsiniz. Sizə xahiş edirəm, cənab prezident, xahiş edirəm artıq dərəcədə. Mən Şirvan sakini Əliyev Elçin Xanlarovun birinci qrup. Bu da mənim bacım oğlu Zeynalov Yusifdir. Özü də İblisi Həssən. Dünənlərin bu uşaqla mən Şirvan şəhərinin icra hakimiyyətinin başçısının qəbuluna gedmişəm. Şirvan şəhərinin icra hakimiyyətinin başçısı bizi qəbul etmir. Dəfələrlə telegram alınmışıq, dəvət etmir. Gedirsən icra hakimiyyətinə köməkçi çıxır, Məharət müəllim Mustafayev. Deyir ki, pandemiya dövrüdür. Yaxşı, pandemiya dövrüdür, bildir. Yəni, ən azı vətəndaşı tək də olsa, çıxıb çöldən bir dinləməlidir, qəbul eləməlidir ki, vətəndaş sözünü deməli, biz dərdimizi kimə deməliyik. Bu uşağın səlahəti ilə bağlı xahiş edirəm ki, bizə köməkliyi göstərəsiniz. Cənab prezident, axır çıxışım oldu ki, sözümü sizə çatdırım. Sizdən xahiş edirəm, cənab prezident. Bilirəm ki, siz belə xəstə adamları darda qoymazsınız. Sizdən artıq dərəcədə xahiş edirəm, cənab prezident. Şirvan şəhərində öz başını alıb, baş alıb gedir. Şirvan şəhərində İlqar Abbasov, Etibar müəllim ilə Məharət Mustafayev. Bunlar üçü vətəndaşları ancaq sıxışdırmaqdır, sizə qarşı qaldırmaqdır. Xahiş edirəm, cənab prezidentimiz İlham Əliyev, bizə köməkliyi göstərəsiniz.